Hörmətli iştirakçılar, çox üzr istəyirik texniki məsələlərlə bağlı. Bir daha sizin hamınızı burada bugünkü tədbirimizi salamlayırıq. Bugünkü tədbirin əslində məqsədi Qərbi Kaspi Universiteti olaraq ictimaiyyətdə bu mövzuda bilirik ki, bu mövzu daha aktualdır və bu mövzuda universitet olaraq ictimaiyyətə dəstək vermək və bu bizim təkcə təhsil deyil, eyni zamanda da bizim universitetin özünün korporativ sosial məsuliyyəti var və bununla bağlı da istədik belə bir tədbir keçirdik. İstərdik ki, tədbiri universitetin iclas zalında keçirdik, amma bugünkü gündə bütün dünyada bu COVID-19 pandemisiyle əlaqəli olaraqdan biz bu tədbiri belə online formada keçirməyi hesab daha məqsədə uyğun hesab etdik. Daha doğrusu məcbur qaldıq buna. Bugünkü tədbirimizdə biz sizə niyə xaricdə təhsil almaq, xaricdə təhsil almağın imkanları, Qərbi Kaspi Universitetində mübadilə proqramları, tələb olunan müraciət sənədləri, motivasiya məktubu necə yazılır, kollec esse yazılır, necə yazılır və sualı cavablar bölməsindən ibarət olacaq. Bugünkü tədbirimizdə təqdimat edənlər Sevinç Absalamlı olacaqdır. Sevinç xanım Qərbi Kaspi Universitetinin Beynəlxalq Əlaqələr Mərkəzində layihə koordinatorudur. Sonra Asim Əliyev olacaqdır, Beynəlxalq Əlaqələr Mərkəzinin müdürüdür. Sonra Leyla xanım Məcidova olacaqdır, ingilis dili müəllimidir. Firuzə xanım olacaqdır, ingilis dili müəllimidir, bu da kollec esse necə yazılır mövzusunda. Bugünkü tədbirin moderatoru mən Vüsal Kərimli olacaqdır, sizin suallarınıza cavab verəcəyik. Bacardığımız qədər sizi müəyyən məlumatlarla məlumatlandırmağa çalışacaq. Çox sağ olun hər şey üçün. Bir daha sizi Qərbi Kaspi Universitetinin rəhbərliyi adından salamlayır və sizə uğurlar arzu edirik. Bugünkü sözü birinci olaraq Günel xanıma, Sevinç xanıma verəcəyik. Sevinç xanım, buyurun. Siz tədbirdə nə üçün xaricdə təhsil almaq? Çox maraqlı bir sualdır bu sual. Buyurun Sevinç xanım. Vüsal müəllim, təqdimata görə çox sağ olun. İlk öncə bütün tədbir iştirakçılarını salamlayıram. Təbii ki, qeyd etmək lazımdır ki, son illərdə xaricdə təhsil almaq istəyən və təhsilini davam etdirən gənclərin sayı artmaqdadır. Xaricdə təhsil almaq tələbə üçün və gənclər üçün həyatda ən faydalı təcrübələrdən biri ola bilər. Biz bunu qeyd edə bilərik. Xaricdə təhsilin təbii ki, bir çox üstünlükləri vardır. Bunlardan bir neçəsi haqqında biz sizə məlumat vermək istəyirdik. İlk öncə xarici dilin öyrənilməsi. Xaricdə təhsil alaraq xarici dilin öyrənilməsi ən optimal yoldur. Hər hansısa bir dilin öyrənilməsinin ünsiyyət bacarıqlarının genişləndirilməsinin ən yaxşı yolu təbii ki, həmin dilin istifadə olunduğu bir cəmiyyətdə müəyyən müddət yaşamaqdır. Gündəlik həyatınızda həmin dildə elə əhatə olunacaqsınız ki, heç öz xəbəriniz olmadan belə həmin dili çox yaxşı mənimsəyəcəksiniz. Növbəti olaraq yeni mədəniyyətin öyrənilməsi. Xaricdə təhsil almağın ən böyük faydalarından biri də tamamilə fərqli bir mühitdə yaşamaq və fərqli bir mədəniyyətlə böyüyən insanlarla görüşmək imkanıdır. Xaricdə təhsil aldığınız müddət
yeni adət-ənənələrə, tarix və yeni yeməklərlə yaxından tanış olma imkanı əldə edəcəksiniz. Tamamilə yeni bir həyat tərzinin şahidi olmaq imkanı əldə edəcəksiniz. Yeni tanışıqlar. Xaricdə təhsil almağın ən böyük faydalarından biri fərqli mədəniyyətlərdən olan insanlarla tanış, dost olmaq imkanı əldə etmək və güclü əlaqələrin yaradılmasıdır. Siz xarici ölkədə bir çox dostluqlar qurmaq imkanı əldə edəcəksiniz və bu öz növbəsində müsbət mənada sizə yeni fürsətlər yarada bilər. Siz bir yerdə öz qrup yoldaşlarınızdan təhsil aldığınız xarici vətəndaşlarla bir yerdə təhsil almaq imkanı, birlikdə yaşamaq imkanı və hətta səyahət etmək imkanı əldə edəcəksiniz. Dünya görüşü. Xaricdə təhsil almağınızın sizə öz ixtisasınızdan təkmilləşməkdən əlavə olaraq dünya görüşünüzdə də müsbət dəyişikliklər əldə edəcəksiniz. Növbəti həyat təcrübəsi. Xaricdə təhsil alan tələbələr bir çox hallarda ilk dəfə ailələrdən uzaqda yaşamalı, sərbəst qərarlar verməli, büdcənin idarə etməyi, yemək bişirməli, öz problemlərini sərbəst şəkildə özləri həll etməli olurlar. Bu müddət ərzində tələbələrin qazandığı həyat təcrübəsi onlara gələcək həyatlarında onlara çox köməkli göstərir. Və sonda olaraq əmək bazarında üstünlüklər. Təbii ki, xaricdə təhsil almış gənclər işə götürülənlərin daima diqqət mərkəzində olurlar. Həqiqətən də xarici bir dildə mükəmməl danışa bilmək, uyğunlaşma, açıq düşüncə və məsuliyyət duyma üstünlüyü ilk kariyeranıza əmək bazarında olan rəqiblərinizdən bir addım öndə başlaya bilərsiniz. Bunların növbəti olaraq sizə xaricdə təhsil almağın imkanları barəsində danışacağıq. Bunlar təqaüd proqramları vasitəsilə, mübadilə proqramları və dövlət proqramları vasitəsilə əldə edə biləcəksiniz. Təqaüd proqramları müxtəlif olurlar. Universitetlərin ayırdığı təqaüd proqramları və dövlətlərin ayırdığı təqaüd proqramları. Təqaüd proqramları və mübadilə proqramlarında bakalavr, magistr və hətta doktorantura səviyyəsində oxumaq istəyən gənclər təhsillərini əldə edə bilərlər. Dövlət proqramları isə yalnız magistratura və doktorantura pillələri üzrə sizə xaricdə təhsil imkanı yaradır. Bunları nəzərə alaraq qeyd etmək istəyərdim ki, Qərbi Kaspi Universiteti fəaliyyətinə başladığı ilk gündən etibarən tələbələri üçün xaricdə təhsil almaq imkanı yaradır və yaratmağa davam edir. Bu istiqamətdə müxtəlif işlər aparılır. Hal-hazırda universitetimiz Böyük Britaniya, İspaniya, Kanada, İsveçrə, Norveç, Almaniya, Çexiya və bir sıra ölkələrdə yerləşən nüfuzlu universitetlərlə əməkdaşlıq edir. Bu əməkdaşlığın əsasında tələbələrimizə xaricdə təhsil almaq imkanı yaradır. Bu Qərbi Kaspi Universiteti tələbələrinə xaricdə təhsil almaq imkanını qazanmaq istəyən tələbələrin mübadilə proqramları çərçivəsində xaricdə təhsil almaq şansı yaradır. Bununla
Hal-hazırda tələbələrimiz Erasmus Plus və Mevlana mübadilə proqramları çərçivəsində təhsillərini xaricdə davam etdirə bilərlər. Erasmus Plus mübadilə proqramı Avropa İttifaqı tərəfindən təsis edilmiş təhsil proqramıdır. Mevlana mübadilə proqramı isə Türkiyə dövlətinin tələbələr üçün nəzərdə tutduğu mübadilə proqramıdır. Hər iki mübadilə proqramları çərçivəsində tələbələr müxtəlif universitetlərdə təhsillərini davam etdirir və aylıq olaraq təqaüdlə təmin olunurlar. Həmin təqaüdlə onlar həm yaşama, qidalanma və digər xərclərini ödəyə bilirlər. Sevinç Hanım, çok sağ olun. Vüsal Məlim, bunu da qeyd etmək istərdim ki, universitetimiz mübadilə proqramlarından əlavə olaraq da tələbələrimizə əməkdaşlıq elədiyimiz universitetlərdə təqaüdlə təhsil almaq imkanı və təcrübə keçmə imkanı yaradır. Və bundan əlavə olaraq universitetimiz ikili diplom layihələri ilə tələbələrimizi təmin edir. Tələbələr magistratura səviyyəsi üzrə ikili diplom layihələri təklif edir. Sevinç Hanım, çok sağ olun, teşekkür ederim böyle təqdimatınıza göre. İndi ise sözü demeli Asım Əliyev'e vereceğim. Asım Əliyev aslında Beynəlxalq Əlaqələr Mərkəzinin dediğim gibi sektör müdürüdür ve Asım müəllim xaricdə sənət verəndə hansı sənətlər tələb edilir, onunla bağlı danışacaktır. Asım müəllim, buyurun, söz sizindir. Asım müəllim, buyurun, söz sizindir. Hər vaxtınız xeyir, hamınızı salamlayıram. Çok sağ olun təqdimata göre Vüsal müəllim. Əvvəlcə bu Erasmus və Mevlana proqramları haqqında qısa bir məlumat vermək istərdim. Erasmus proqramı 1987-ci ildə Avropa Birliği ölkələri tərəfindən yaradılmış proqramdır. Erasmus Plus Avropa Birliği ölkələrinin tələbələri mübadiləsinin proqramıdır. Həmçinin Avropalı tələbələr arasında mədəni, sosial və akademik mübadiləni təşkil etmək ideyası çərçivəsində yaradılmışdır. Erasmus Plus proqramı. Deməli, Erasmus Plus proqramı çərçivəsində müraciət etmək istəyən tələbələr ikinci kursdan elanlara nəzər yetirib daha sonra müraciət edə bilərlər universitet elanlarına. Deməli, həmin proqram çərçivəsində iştirak etməyən tələbələr ilk öncə universitetin beynəlxalq əlaqələr şöbəsi tərəfindən komissiya tərəfindən keçirilən imtahanda iştirak etməli. İmtihan Universitetin Beynəlxalq Əlaqələr Şöbəsi və İngilis dili müəllimləri tərəfindən keçirilir. Komissiyadan əvvəlki prosedur olaraq təqdim olunmalı sənədləri sizə bildirmək istərdim. Deməli, İngilis dili sertifikatı və ya IELTS varsa IELTS transkript qiymətlərlə dekanatlıqlardan götürülür, təqdim olunur. Həmin imtihanı uğurla keçən tələbələr universitetin əməkdaşlıq etdiyi universitetlərə müraciət etmək üçün şans kazanırlar təhsil üçün, bir semestrlik təhsil üçün. Erasmus Plus təqaüd proqramı tələbələr 840 euro təqaüd, həmçinin yol xərclərini ödəmə şansı kazandırır. Deməli, bu proqramı kazanan tələbələr universitetə təqdim etməli olduğu sənədləri sizə bildirmək istərdim. Deməli, 2 ədəd 3-5-ə, 4-5-ə rəngli foto, Şengen ölkələri üçün müəyyən edilmiş foto.
Erasmus Plus layihəsi çərçivəsində bir semestrlik yecai universitetdən maliyyə dəstəyi o universitetin özünə xarici universitetdən təqdim olunur. Daha sonra Schengen ölkəsi üçün ərizə forması doldurmuş. Bu barədə biz sizə viza dəstəyi göstərəcəyik. Daha sonra asan xidmətdən məhkumluq haqqında arayış. Həmin bu arayış apostil edilməlidir Azərbaycan Xarici İşlər Nazirliyi tərəfindən. Daha sonra tibbi arayış. Tibbi arayışda hepatit B, C və HIV cavabları göstərilməlidir. TR bileti. Booking, bu hosteldə ola bilər və ya universitet, qarşı universitet tərəfindən tələbəyə təqdim edilən yataqxana sənədi ola bilər. Diplom apostil edilmiş olmalıdır. Əgər magistr müraciət edirsə, magistr tələbə Erasmus'dan oxumaq, bir semestrlik oxumaq üçün onda diplomu apostil edilməlidir. Qeyd etmək istərdik ki, keçən tədris ilində universitet iki universitetə, bizim universitet iki universitetə, Mendel Universiteti və İspaniyanın Castilla Universitetinə tələbələri Erasmus Plus proqramı çərçivəsində göndərmişdi. Qarşıda gələn yeni tədris ilində universitet olaraq azı 10 universitetə yerli tələbələrin təqaüd proqramı çərçivəsində göndərilməsi planlaşdırılır. Çox sağ olun. Asım müəllim, çox sağ olun. Yəqin ki, bu sual-cavab bölməsində daha geniş məlumat verəcək biz. İndi isə sözü Leyla xanım Məcidovaya vermək istəyirik. Leyla xanım, hər kəsin çətinlik çəkdiyi motivasiya məktubu necə yazılır? Baxın, çox önəmli bir mövzudur. Çox hər kəsin diqqətli olmağa çağırıram. Leyla xanım, buyurun, söz sizindir. Bütün tədbir iştirakçılarını salamlayıram. Mən Leyla Məcidova. Bugün sizlərlə xaricdə təhsil almaq üçün müraciət etdiyimiz zaman bizə lazım olan sənədlərdən biri, yəni motivasiya məktubunu necə yazmaq lazımdır haqqında məlumatları paylaşacağım. Motivasiya məktubunu necə yazmaq lazımdır sualına cavab verməzdən əvvəl motivasiya məktubunun nə olduğu haricində sizi məlumatlandırmaq istəyərdim. Belə ki, motivasiya məktubu xariciyədə hər hansısa bir universitetə və yaxud da ki, beynəlxalq universitetlərə qəbul üçün müraciət etdiyimiz zaman bizdən tez-tez tələb olunan sənədlərdən biridir. Motivasiya məktubu universitetlərə xüsusi bir müraciət zamanı, yəni hər hansısa bir proqrama müraciət zamanı tələbələrin təhsil, şəxsi keyfiyyətlərini və bu proqramı seçmiş səbəblərini, yəni onların motivasiyasını təsvir edir. Motivasiya məktubu niyə sualına cavab verir? Bu bizim ən çox diqqət etməli olduğumuz və önəmli məsələlərdən biridir. Çünki siz motivasiya məktubunu yazarkən aşağıda qeyd olunmuş suallara xüsusilə cavab verməlisiniz. Hansı suallar? Niyə bu universiteti və bu proqramı seçdiniz və niyə universitet bu proqram üçün sizi seçməlidir? Qeyd etdiyimiz suallar sizin demək olar ki, universitetə qəbul olmaq şansınızın nə dərəcədə olduğunu belə müəyyənləşdirir. Ona görə də motivasiya məktubunu yazarkən həmin bu qeyd olunmuş iki suala xüsusi diqqətlə yanaşmalı və onlara ətraflı məlumat verməyiniz lazımdır. Motivasiya məktubuna nə zaman ehtiyac olur? Bir sıra universitetlər, məsələn, buna nümunə olaraq əksər Avropa universitetləri, həmçinin də müəyyən mübadilə proqramları, məsələn, Erasmus proqramı, tələbələrin müraciət sənədlərinin bir hissəsi kimi motivasiya məktubunu da tələb edirlər. Bu, bütün səviyyələr üzrə baş verir. Yəni, istər siz bakalavr, istər magistr, istərsə də doktorantura üçün müraciət etdiyiniz zaman, sizdən müraciət edilən sənədlərin içərisində motivasiya məktubu da tələb olunur. Və siz motivasiya məktubunu yazarkən xüsusilə nəzərə almalısınız ki, motivasiya məktubu müəyyən bir proqram üçün müraciət edərkən ən vacib sənədlərdən biridir. O, sizin seçilib seçilməməyiniz arasındakı fərqi belə yarada bilər. Çünki bu bir növ niyyət məktubu olduğu üçün siz orada bütün səmimiyyətinizlə həmin universiteti niyə seçdiyinizi və yaxud da ki, sizin nə dərəcədə bu proqram üçün uyğun namizəd olduğunuzu müəyyənləşdirir. Yəni, siz motivasiya məktubunuzla seçki komitəsini inandırmalısınız ki, siz bu proqram üçün doğru şəxsiniz və onlar sizi seçməlidir. Motivasiya məktubunu necə yazmalı? Bir sıra ümumi qaydalar vardır ki, siz motivasiya məktubunu yazarkən bunlara xüsusi diqqət etməlisiniz. Birinci qayda olaraq erkən başlayın.
Yani bildiğiniz kimi her hansısa bir programa müraciət edərkən həmin programı müraciət etmə tarixi olur. Və siz bütün sənədlərini hazırladığınız zaman, eləcə də motivasiya məktubunu yazdığınız zaman nisbətən tez başlamalısınız. Çünki nə qədər çox vaxtınız olsa, bir o qədər də həmin motivasiya məktubunun üzərində işləmək üçün daha çox vaxtınız və imkanınız olacaq. Çünki siz yaxşı motivasiya məktubu yazmaq istəyirsinizsə, bunu bir neçə saat ərzində və yaxud da ki, bir gecə ərzində yazıb bitirmək qeyri-mümkündür. Professional iş görmək istəyirsinizsə, daha çox zaman ayırmalısınız. Qaralama ilə başlayın. Yalnız bundan sonra məktubu yazmağa başlayın və məktubu tam razı qalana qədər, yəni o qənaətbəxş olana qədər yenidən incələyin. Məktubda diqqət etməli məqamlardan biri də odur ki, siz hərif və qrammatik səhvlərinizi düzəltməlisiniz. Çünki əgər yazdığınız məktubda sizin həddən artıq çox səhvləriniz olarsa, bu seçki komitəsində belə bir təəssürat yarada bilər ki, siz yaxşı tələbə deyilsiniz, yəni kifayət qədər təhsilə sahib deyilsiniz və yaxud da müraciət etdiyiniz proqram üçün uyğun namizəd deyilsiniz. Buna görə də xüsusilə dəfələrlə bütün səhvlərinizi həm qrammatik, həm də ki hərf səhvlərinizi, orfoqrafik səhvlərinizi düzəltməlisiniz. Və digər bizim diqqət etməli məqamlarımızdan biri isə müraciət etdiyimiz proqramı tələblər haqqında məlumat əldə etmək üçün gözdən keçirməliyik. Yəni, bu proqram bizdən nələri tələb edir? Bu tələblərə nümunə olaraq dil, məktubun uzunluğu və yaxud da ki, hansı məzmunda yazılması daxildir. Digər məqam, bunlar xüsusi qaydalardır. Niyə xaricidə təhsil almaq istədiyinizi yazdığınız motivasiya məktubunda vurğulayın. Yəni, niyə məhz həmin ölkədə, həmin universitetdə istəyirsiniz və həmin ölkəni seçmə səbəblərinizi izah edin. Digər məqam, həmin proqramı niyə seçdiyinizi açıqlayarkən, orada sizin həmin proqramın sizin təhsilinizdə necə töhfə verəcəyi haqqında və yaxud da ki, maraqlarınız, hədəfləriniz, məqsədlərinizlə nə dərəcədə əlaqəli olduğu haqqında xüsusilə də qeyd edin. Yəni, siz həmin təhsili aldıqdan sonra bu sizin gələcək maraqlarınızla və yaxud da ki, gələcək karyeranızda nə dərəcədə önəmli ola bilər və sizə məqsədlərinizə çatmaq üçün necə köməklik göstərə bilər. Və xüsusi olmağa çalışın. Yəni, siz orada müəyyən proqrama müraciət etdiyiniz zaman təkcə proqramla deyil, digər hansı kurslarla da maraqlandığınızı qeyd edin. Və universitet seçimi eləyərkən, həmin universiteti təhsil almaq səbəblərinizi qeyd edərkən yalnız universiteti tərifləməklə qalmayın. Yəni, universitetin təbii olaraq niyə seçmək istəyirsiniz, digər onun prestijləri haqqında qeyd edəcəksiniz. Amma həmçinin də universitetdə olan digər proqramlarla da maraqlanın. Yəni, digər xüsusi proqramların sizin təhsilinizdə nə dərəcədə önəmi olduğunu da vurğulayın. Digər məqamlar, xüsusi qaydalar. Siz burada akademik və professional hədəflərinizi də açıqlamalısınız. Yəni, proqram üçün niyə uyğun namizəd olduğunuzu bildirin, xüsusiyyətləriniz, bacarıqlarınız nələrdir və yaxud da daha əvvəl əldə etdiyiniz biliklər nələrdir. Bura istər məktəb həyatında, istərsə də universitet həyatında əldə etdiyiniz biliklərinizi qeyd edə bilərsiniz. Və yaxud da əgər hər hansısa bir təcrübəniz varsa, bu könüllü təcrübə də ola bilər, istənilən bir şirkətdə hər hansısa bir iş təcrübəsi də ola bilər. Bu təcrübələri də motivasiya məktubunda qeyd edin. Və bu təcrübələr elə bir təcrübə olmalıdır ki, sizin bacarıqlarınız, şəxsiyyətiniz haqqında daha artıq məlumat versin və proqrama qəbul olma şansınızı daha da artırsın. Və sonuncu qaydamız nədir? Qərarsız olmayın, dəqiq olun. İstəkli şəkildə niyə həmin universitetdə qeyd etdiyinizi, həmin proqramı istədiyinizi qeyd edin və tam qərarlı, dəqiq olduqdan sonra məktubunuzu yazın. Və məktub adətən qısa həcmdə olur, yəni maksimum 1-2 səhifədən ibarət olur. Ona görə də yazdığınız hər bir cümləyə xüsusi diqqət edin və hər bir cümləni diqqətə alın. Motivasiya məktubunun yazılması və onun mahiyyəti haqqında məndən bu qədər. Ümid edirəm ki, sizin üçün aydın oldu. Hər hansısa bir sualınız olarsa, çıxışın sonunda qeyd edə bilərsiniz. Dinlədiyiniz üçün təşəkkürlər. Çox sağ olun, Leyla müəllimə. Təşəkkür edirəm. Dostlar, indi isə deməli, bu tədbirimizin bu hissəsinə qədər daha çox universitetdə necə təhsil almaq imkanları danışılırdısa, bu indiki mərhələdə isə Firuzə müəllimə bizə kollec esse yazısı ilə bağlı məlumatdır. Çünki hər kəs universitetə getmək arzusunda deyil, bəzən kollecdə də təhsil almaq imkanlarını araşdırırlar bəzi abituriyentlər. Xahiş edirəm, diqqət eləyəsiniz. Firuzə müəllimə, buyurun, söz sizindir.
Teşekkür ederim. Firuze Melme, sesiniz gelmiyor. Yes. Okay. Minelerim işitebilirsiniz. Hal hazırda beni. Eşitebiliriz. Hepinizi salamlayıram. Bugün ben size danışacağım kollec esselerini, ümumiyyətlə esseleri necə yazmaq barədə. Çünkü hətta bəzi universitetlər qəbul prosesində də esseni istəyirlər. Bu da adətən tələbələrin akademik yazı qabiliyyətini. Bu zaman tələbələrə hər hansı bir mövzu verilir və bu mövzu haqqında onlardan esse yazmalar tələb olunur. Bir saniye. Okay. Mən eləyirəm ki, siz mənim ekranımı görə bilirsiniz. Hazırda. Okay. Başlayaq birinci, esseni necə yazmalısınız və esse yazarkən nələrə diqqət eləməlisiniz? Hal-hazırda mən sizə bunlardan danışacağım. Deməli, esse yazarkən birinci sizin diqqət... Çox özür istəyirəm. Mümkündürsə, prezentasiyanızı böyüdəsiniz, tam ekrana verəsiniz. Hal-hazırda görünür. Görürsünüz, hal-hazırda deyirəm. Okay. Biz prezentasiyanızı görürük, amma mümkündürsə onu full screen eləyin. Hal-hazırda full screen-dir. Yenə görünmür? We can see everything, it's not a problem. Okay, great. Hello, Basman. Okay, deməli, esse yazarkən diqqət eləməli olduğunuz birinci məqam nədir? Sizin essenizin aydın olmağı, başa düşülən olmağıdır. Yəni bu, siz esse yazarkən elə bir sözlərdən istifadə eləməlisiniz ki, bu hər kəs tərəfindən asanlıqla başa düşülməlidir. Çox uzun sözlərdən istifadə edib, yəni oxuyanlarda, yəni oxucuda çaşqınlığa səbəb olmamalısınız. İstifadə olunan sözlər yerli yerində istifadə olunmalıdır və təkrarlanmamalıdır. Sözlərin sinonimlərindən istifadə edə bilərsiniz, amma burada da sizin diqqət eləməli olduğunuz bir neçə məqam var və bu da ondan ibarətdir ki, siz sözlərin sinonimlərindən əvəz edə bilərsiniz, amma burada diqqət eləməlisiniz ki, həmin sinonim o sözü həmin kontekstdə izah edir mi, yoxsa eləmir mi? Və bu sözlərin sinonimini tapmaq üçün isə Thesaurus saytından istifadə edə bilərsiniz və həmin sözlərin sinonimlərini tapa bilərsiniz siz həmin saytda. Və bundan əlavə bağlayıcıların yerli yerində istifadə olunması isə sizin essenizi daha maraqlı və oxucuda daha çox onu oxumaq istəyi oyadacaq. İkincisi, diqqət eləməli olduğunuz məqam isə sizin essenizin strukturasıdır. Burada essenin strukturasında birinci paraqraf çox önəmlidir. Yəni siz onu o qədər maraqlı və o qədər aydın yazmalısınız ki, bu oxucuda maraq oyatmalıdır və o sizin essenizi sonuna qədər oxumalıdır. Birinci cümlə, essenin birinci cümləsi giriş cümləsi adlanır və bu çox vacibdir və burada essenin əsas məğzi əks olunur və bu oxucuya məlumat verir ki, sizin bütün esseniz nədən ibarət olacaq. Və çalışmaq lazımdır ki, həmin giriş hissəni, giriş cümləsini 2-3 cümlədən yəni artıq etməyəsiniz. Əsas hissədə, yəni body part deyilir ona, orada giriş cümləni izah edib, müəllifin fikrini dəstəkləməyə xidmət edir bu əsas hissə. Və buna görə də çalışın ki, mövzudan kənara çıxmayın, yəni başqa ideyalardan danışmayın. Hər paraqrafın özünün giriş hissəsi olur və giriş hissədə fikri dəstəkləyən yalnız bir arqument göstərməlisiniz və onu faktlarla dəstəkləməlisiniz. Növbəti paraqraflarda, yəni bundan əvvəlki paraqrafda göstərilmiş arqumentdən fərqli arqumentlər göstərməməlisiniz. Yəni sizə əvvəlcədən yəni yazılmış arqumentlərinizi dəstəkləməyə xidmət etməlisiniz. Paraqrafların strukturuna gəldikdə isə bu ümumiyyətlə çox önəmli bir faktordur. Hər paraqrafın birinci və ikinci cümlələrində paraqrafda nədən danışılacağı barədə məlumat verilir və ondan sonra onu dəstəkləməlidir. Hər paraqraf ola bilər ki, 3 və yaxud da ki, minimum 3 cümlədən ibarət olsun, amma daha çox cümlələrdən ibarət ola bilər. Əgər siz bilmirsiniz ki, nədən danışacaqsınız, o zaman özünüzə sadəcə olaraq niyə sualını verin. Yəni, mənim niyə paraqrafda dediklərim doğrudur. Mən nəyə görə bu fikri dəstəkləyirəm, mənim arqumentlərim nələrdir?
Digər bir məqam isə bundan ibarətdir ki, əgər siz istədə danışacaqlarınız öz təcrübələrinizə əsaslanırsa, çox, bu çox əla. Amma əgər başqa mənbədən götürübsünüzsə siz bu məlumatları, yəni bunları, bu zaman ola bilər siz internetdən götürübsünüz və yaxud da ola bilər ki, hər hansı bir kitabdan götürübsünüz. Bu zaman siz mütləqdir ki, mənbə göstərəsiniz. Əks təqdirdə bu plagiarizm hesab olunur və bu sizin üçün çox böyük problemə gətirib çıxarda bilər. Və son olaraq yekun paraqraf və yaxud da ki, buna conclusion hissə deyirlər və bu nəticə hissədə isə heç bir yeni fikir qeyd edəməyəcəksiniz. Sadəcə olaraq yuxarıda, bundan əvvəlki paraqraflarda qeyd olunmuş fikirləri ümumiləşdirəcəksiniz və burada daha yəni, nə nəticəyə gəldiyinizi aydın şəkildə ifadə edəməlisiniz. Yuxarıda danışdığınız fikirlər barədə yenidən danışmırsınız. Sadəcə yada saxlayın ki, nəticə hissə sizin essenizin ümumiləşdirməsidir. Yəni, bu qədər. Ümid edirəm ki, hər kəsə aydın oldu bu. Bəli. Hüsam Məlim, məndən bu qədər. Çox sağ olun. Təşəkkür edirəm Firizə Məlimə. İndi isə dostlar, mövzumuzun yəni sual-cavab bölməsinə keçirik. Qarşı edirəm, hər bir təqdimatçı da öz aktivliyini göstərsin, suallar cavablandırmaqda. Buyurunuz, suallar, növbə sizindir, suallarınızı verin, cavablandırmağa çalışacağız suallarınızı. So, everyone. If it's not a problem, I would converse with you all English language because it's more comfortable for me. So the main question for me is, so you talked about like partnerships in Europe and United States of America and stuff like other countries, but I'm more into Asian countries. Is there any partnerships in Asia? Well, that's an interesting question. Actually, that's an interesting question. Actually, okay. Unfortunately, we have to say that we don't have such kind of close relations or partnership or collaborations with Asian universities. And we are planning, actually, as a university, we are planning to establish this cooperation in the very near future. Thank you very much for your comment. Aslan Bey. It would be great. Thank you. Okay. Thank you. Thank you. So thank much. You, please. Thank you. Başka suallar? Burada bir nəfər sual verirdi bizə. İngiltərə, Londonda oxumaqla bağlı səhv etmirəmsə. Ha, dostlar, buyurun, suallarınızı verin, cavablandıraq biz. Sizi maraqlandıran suallar varsa, hər hansısa bir proqramlara müraciət edirsinizsə, çətinliklər yaşayırsınızsə, buyurunuz. Bayaq dediniz, hansı sənədlər lazımdır. Yenidən deyə bilərsiniz, mən biraz fikrim şey oldu. Necə? Təkrarlaya bilərsiniz, hansı sənədlər lazımdır. Sənədlərlə müraciət üçün, yəni. Hansı sənədlər lazımdır? Əslində, sənədlər belə deyək də, universitetdən və proqramdan asılı olaraq dəyişir, amma əksər proqramlarda və təqaüd proqramlarında tələb edilən sənədlər əgər bakalavr pilləsində təhsil müraciət edirsinizsə, yəni istənilən dövlət sənədinin apostili, tərcüməsi, notaristlərin təsdiqi, sağlamlıq haqqında araş, hansı ki burada AIDS və HIV-lə bağlı qeydlər göstərilir, digər sənəd xarici pasportunuzun olmağı tələb edilir. Proqramdan proqrama dəyişir. Bəzi proqramlarda motivasiya məktubu, bəzi proqramlarda IELTS, hətta IELTS-in özünün qiymətləri, yəni orada 5.5 istəyən də var, 7.5 istəyən də var və yaxud da 6 istəyib də digər bölmələr üzrə minimum 5.5-dən aşağı olmamaq şərti ilə tələblər qoyanlar var. İmtahan, əgər siz magistratura müraciət edirsinizsə, sizə orada sual tələb edilə bilər ki, ortalama balınız 70-in üzərində olsun, bəzi universitetlər bunun 75-in üzərində deyirlər. Amma ümumi toplam deyə sənədlər
bayağı gösterdiğim, qeyd etdiyim sənədlərdir. Çox sağ olun. Bir də ki, tam ətraflı məlumat almaq üçün, yəni Qərbi Kasp Universitetində mən kimə yaxınlaşa bilərəm? Qərbi Kasp Universitetində bugünkü günlərdə bilirsiniz ki, pandemiya ilə əlaqəli olaraq, yəni fiziki olaraq çox da təmasda olmuruq insanlarla, amma bizə müraciət eləyə bilərsiniz. Bizim universitetin web səhifəsində əlaqə e-mailimiz var. Müraciət eləyə bilərsiniz, biz mütləq sizin suallarınızı cavablandıracaq. Çox sağ olun. Buyurun, buyurun. Başqa sual varsa buyurunuz. Tam mıyım? Salam. Eşidə bilirsiniz məni? Bəli, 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 eşidirik. Çox təşəkkür edirəm təşkil elədiyiniz seminardan dolayı. Mənim bir neçə dənə sualım var bununla bağlı. Siz indiyə qədər göndərdiyiniz tələbələr arasında əsas üstünlük verdiyiniz Avropadır. Yəni bunu qeyd elədiniz. Sadəcə universitetin tanınmış olması və yaxud da ki, mənim müraciət eləyəcəyim fakültənin ən yaxşı o universitetdə olub-olmamasına dair belə bir tədqiqat və ya belə bir araşdırma aparırsınızmı? Yaxud sadəcə siz birbaşa kontakt qurduğunuz və yaxud da ki, tələbə mübadiləsi apardığınız universitetlərlə mi bu işi aparırsınız? Bu mənim birinci sualımdır və bunun tələbələr üzrə bunun faizini bilmək istərdim. Məsələn, tutalım, IELTS mi və yaxud ki, SAT mi olar, onun üzərində ən yüksək puan yığmış, ən yüksək rəqəmi toplamış tələbələr ən çox üstünlük hansı universitetlərə verir? İspaniyada universitetlər mi, İngiltərədə mi? Onu bilmək istəyərdim faiz nöqtəyi nəzərindən. İkincisi, o universitetləri istər təqaüd alsın, istər öz maliyyə dəstəyi ilə gedən tələbələr sizin vasitənizlə, hansı ki application doldurmağı bacarmır, motivasiya məktubunu yaza bilmir. Bu tələbələr ora getdikdən sonra onlar tutaq ki, hər hansı bir sıxıntı yaşama ehtimalı olubmu, var? Olubmu belə bir şey? Siz bunda bir davamlı bir dəstək göstərirsinizmi? Bu iki suala cavab versəniz, mən çox təşəkkür edərdim sizə. Çox sağ olun. Deməli, birinci sualınız sizin universitetlərdəki seçim, hansı universitetlərdə və yaxud da ixtisasların nə qədər reytingli olması, nə qədər popülər olması və bu və digər əlaqəlidir. Çox doğru qeyd edirsiniz. Əslində bu, deməli, mübadilə proqramları özünün fərqlidir mübadilə proqramları. Məsələn, universitetin Erasmus Plus layihəsi və yaxud da Mövlanə layihəsi, bu Erasmus Plus layihəsi deyək ki, Avropa universitetlərindən bəlli bir ixtisaslarla, bəlli bir fakültə tələbələri üçün daha çox bağlanır. Məsələn, Qərbi Kasp Universiteti üçün deyirəm, Qərbi Kasp Universitetinin İqtisadiyyat Fakültəsi ilə digər İspaniyadakı ən saylı universitetin İqtisadiyyat Fakültəsində mübadiləsi. Yəni, bu belə aparılır. Mübadilələr belə gedir. Əlbəttə, biz o zaman tələbə müqavilə bağladığımız bu layihələrdə birgə layihə müraciət etdiyimiz universitetlərin və hətta təkcə universitetlər eyni zamanda onların ixtisaslarına, onların bazalarına da diqqət edirik ki, tələbələrimiz gedəndə diqqət bizim üçün uyğun olsun və burada digər nüans isə tələbələrin gedib təhsil aldıqdan, alıb gəldikdən sonra onların qazandıqları kreditlərin yerli universitetdə tanınması məsələsidir. Ona görə biz bütün bunların hamısını çox diqqətlə araşdırıb, onların hamısını çox diqqətlə araşdırırıq ki, sabah tələbə qayıdıb gələndə o sıxıntıları, o problemlərlə üzləşməsin. Və deməli, digər prosent dediyimiz bir şey bu ildən ilə dəyişir. Universitetin Erasmus Plus və digər layihələrdə qoşulma sayına görə də, amma faizimiz daha çoxdur. Mən burada tam rəqəm verməyəcəm sizə. Və digər sualınız isə təqaüdlə bağlı, məsələn, bu və ya digər formatda təqaüd qazanıb, təhsil almaq imkanı qazanan tələbələrin sonra gedib orada sıxıntılarla üzləşib, üzləşməmələri ilə bağlıdır. Adətən biz o tələbələri təkcə qiymətləndirmə deyil, eyni zamanda dünya görüşlərini də qiymətləndiririk biz burada. Çünki biz istəmirik ki, tələbə gedib orada hər hansısa bir sıxıntılar yaşasın, amma belə bir hal baş verirdiyi halda biz buradan bütün texniki və digər formatda tələbəmizə dəstək oluruq, tələbələrimizə dəstək oluruq. Bütün hər bir formada biz tələbələrimizin hər zaman yanındayıq. Yəni, bununla bağlı heç bir sıxıntımız yoxdur.
Çok teşekkür ederim sorularıma cevap verdiğiniz için. Buyurun. Uğurlar olsun size. Teşekkürler, sağ olun. Başka sualı olan varsa buyursun. Ben bir tane de sualım var. Elim ki, ben 3. kursa keçdim. Yani hal-hazır, elim ki, magistra vermek istedim de üniversitede bitirenden sonra. Hal-hazırda mesela necə bir yol izlemeliyim, yani nelerden başlamalıyam magistra vermek için, haricinde təhsil almak için? Belədir. Siz indi 3. kursda oxursunuz dediniz. Keçdim yani. Qərbi Kasıb Üniversitesi'nde oxuyuram, elə dizayn ixtisası. Bəli, nə gözəl. Siz belirləməlisiniz. Siz ilk yol izləmək üçün ilk yolu nə etməlisiniz? Birinci, getmək istədiyiniz, oxumaq istədiyiniz universitetin araşdırmalısınız ixtisasınızı. İlk olaraq bizim universitetin əməkdaşlıq etdiyi universitetlərə baxmalısınız. Ola bilsin ki, bizim universiteti seçib, bizim universitetin magistrasını seçib ikili diplom proqramına qoşula bilərsiniz. Hansı ki biz bunu bu dəqiqə deməli, belə bir xidmət göstəririk universitetimizin UBS proqramı ilə bağlı. UBS proqramı düzdür, MBA üzrədir, amma hər halda yəni istifadə edə bilərsiniz. Universitetimizi seçib siz bizim universitetin xətti ilə Erasmus Plus layihəsi çərçivəsində bir və yaxud iki semestrlik edə bilərsiniz. Bu birinci variant. İkinci variant, seçmək istədiyiniz universitetin ixtisasını araşdırmalısınız. Onların tələblərinə baxmalısınız. Məsələn, ola bilsin ki, onlar 6.5 IELTS istəyəcəkdir. Ola bilsin ki, 5.5 IELTS istəyəcəkdir. Siz onu öncədən onlara hazırlıqlı olmalısınız. Yəni planınızı elə qurmalısınız ki, siz universiteti qutarandan sonra belə deyək də, mən baxdım ki, filan universitet burada mənim IELTS'im, mən IELTS'a hazırlaşmışdım, 5.5 götürmüşdüm, onlar isə 6.5 istəyirlər. O problemlərlə üzləşməmək üçün birinci buna baxmaq lazımdır. İkinci, oradakı müəllim heyətinə baxmaq lazımdır. Nə qədər müəllimlər populyardırlar, hansı işləri görürlər. Çünki siz sabahlarımı bütün tələbləri yerinə yetirə bilərsiniz. Sonra baxarsınız ki, bu universitet sizin istədiyiniz istiqamət üzrə təhsil vermir. Burada da bir Türklə demişəm, bir hayal kırıklığı yaşaya bilərsiniz. Onun üçün də öncədən baxmalısınız, oxuyacağınız universitetləri müəyyən edin, ixtisasları, istiqamətləri müəyyən edin orada ki, sizin istiqamətiniz üzrə orada təhsil varmı, təhsil varsa kimlər təhsil verirlər, nə kimi uğurları var fakültənin, yəni bu şeyləri araşdırmalısınız. Sonra ola bilsin ki, onların hər hansı bir qiymət ortalaması istəyəcəkdilər. Bu kimi şeyləri diqqətə alsanız daha yaxşı olar. Çox sağ olun. Buyurun, buyurun. Başqa sual verən varsa buyursun. Salam, ilk öncə hər kəs salamlayıram. Və bu cür seminar təşkil etdiyiniz üçün, bizi məlumatlandırdığınız üçün təşəkkür edirəm. Sualım oydu ki, Kanada'da hər hansı bir mübadilə proqramımız var bizim universitetin? Kanada'da hər hansı bir kollecilə bizim orada universitetin əməkdaşlığımız var hal-hazırda bizim Kanada ilə. Bununla bağlı bizə yazsanız daha yaxşı dolğun sizə cavab verə bilərik. Biz çünki bununla bağlı ekspert hal-hazırda bu dəqiqə işi olduğu üçün çıxdı. Bununla bağlı siz bizə müraciət edin, amma bizim əməkdaşlığımız var. Bəli, Kanada ilə işləyirik. Çox sağ olun. Buyurun, buyurun, buyurun. Burada bir nəfər müraciət edir ki, Çivning proqramı ilə bağlı müraciət eləmək istəyir və Çivning proqramı məlumat verə bilərsinizmi? Çivning proqramı İngiltərənin proqramıdır. Mən onu qeyd edim ki, Çivning proqramı həddən artıq çox ağır bir proqramdır. Bunu mən sizə sözlə deməklə bitəsi bir şey deyil, çünki proses çox uzundur. Onun üçün mən tövsiyə edərdim ki, British Council'ın web səhifəsində Çivninglə bağlı kifayət qədər məlumat var, dolğun məlumat var. Amma onu deyə bilərəm ki, kifayət qədər ağır və seçim məsələsində çox çətin olan bir prosesdir. Və mən bəyək etdiyim kimi də, siz ilk öncə Çivning və digər proqramlara müraciət etmək üçün ilk öncə siz araşdırmalısınız. Oradakı konsorsiyumda olan universitetləri, onların tələblərini, yəni ona görə özünüzü hazırlamalısınız.
Yalandan boş-boş belə deyək də, bəzən zaman itkisi olur, sənədlərimizi veririk və sonra bəlli olur ki, biz bunların tələb etdikləri kriterlərə cavab verə bilmirik və o zaman bizim üçün xoş olmayan situasiya yaranır. Ona görə dediyim kimi, baxasız, yəni biz burada sizə spesifik bütün proqramlar haqqında məlumat verə bilmərik, çünki zamanımız bəlli bir zamanımız var. Və dediyim kimi, yəni oturub oxumağınız lazımdır web səhifədə, yəni British Council səhifəsində müraciət edə bilərsiniz. Başqa suallar varsa buyurunuz. Hüsam Məlim, burada Əvəz Abdullayevin sualı var idi ki, which UK universities are involved in this program? Bu sualı cavablandıra bilər sizə. Bəli, Əvəz bəy, siz əslində yəni UK universities deyəndə hansı proqramı nəzərdə tutursunuz? Yəni bu Erasmus Plus-u mu nəzərdə tutursunuz? Əgər Erasmus Plus-u nəzərdə tutursunuzsa, xeyr, Erasmus Plus Avropa, Schengen zona ölkələri, Avropa universitetləri üçündür. Yəni İngiltərədə Eurozonaya daxil, Schengenə daxil olmadığına görə Erasmus Plus yəni UK ilə işləmir. Burada deməli Sərxan müəllim yazıbdı, IELTS required for UBIS University in Switzerland. Əlbəttə tələb edilir. 6-6.5-in üzərində IELTS lazımdır bura. Bununla bağlı siz bizim web səhifəyə daxil olsanız orada ətraflı məlumat var UBIS ilə bağlı. Deməli, bir də bir şey əlavə edeyim ki, bu UBIS ilə bağlı. Əgər IELTS və yaxud da TOEFL yoxdursa, o zaman siz bizim universitetin daxili intervyusu var, ingilis dili yoxlama var, ingilis müəllimlər tərəfindən keçirilir. Siz orada gəlib iştirak edə bilərsiniz və o bizdən alacağınız sənəd sizin orada IELTS-ə bərabərdir. Yəni universitet sizi bizim sənədindən qəbul edir UBIS. Buyurun bəy, buyurun. Başqa sualı olan varsa buyursun. Hüsam, mən sualımı istəyirdim. Biz doktorantura proqramları üçün, yəni IELTS və yaxud da ki, TOEFL tələb olunur mu, yoxsa yəni ehtiyac yoxdur onlara? Yəni hansı sənədlər tələb olunur? Baxır müəllimə, proqramlara baxır o, yəni belə deyək də, baxır hansı universitet, hansı proqramı tələb edir. Adətən IELTS tələb edirlər 6.5 üzərində, IELTS istəyirlər TOEFL üçün. Motivasiya məktubu istəyirlər, sonra tələb edilir orada, belə deyək də, plan istəyirlər, hansı tədqiqat istiqaməti üzrə plan işləyəcəksiniz, onu tələb edirlər, hansı ki bu, belə deyək də, kifayət qədər ciddi bir proqram, ciddi bir sənət hesab edilir. Sizin tədqiqatları, sizin məqalələrinizlə bağlı məlumat istənilir sizdən, harada çap etmişsiniz, bütün linklərlə bu kimi məlumatlar tələb edilir. Və bir də əksər universitetlərdə siz postdoktorantura qəbul olmaq üçün və yaxud elm tədqiqatınızı davam etdirmək üçün mütləq həmən universitetdə özünüzə elmi rəhbər tapmalısınız və ondan razılıq məktubu almalısınız. Ay, çox sağ olun, cavablandırdığınız üçün. Buyurun. Başqa sual yoxdursa, mən sizin hər birinizə təşəkkür eləmək istəyirəm. Çox sağ olun dostlar. Əlavə suallarınız olsa, Qərb Kasp Universitetin web səhifəsinə daxil ola bilər və orada bizlə əlaqə saxlaya bilərsiniz.